Gecə növbətçimizin çəkdiyi bu problemi gündüz həmkarın Fərqanə araşdırıb və deyəsən problemin həllinə də nail olunub. Buyurun, izləyin. Əməkdaşımız Pərviz dünən axşam saatlarında bax bu parkda gedən söküntü işlərini, ağacların çıxarılmasını faktlarla sizə təqdim etmişdi və indi elə biz də hazırda həmin ərazidəyik, amma gördüyünüz kimi bu ağaclar yenidən yerində əkilib və parkda aparılan bütün söküntü işlərinin qarşısı alınıb adiyyatı qurumların və sakinlərin təşəbbüsü ilə. Ötən gecə əməkdaşlarımıza Xətai rayonu 34-cü polis bölməsindən sözü gedən şəxsin ərazidə tikinti aparmağa hüququ çatdığı bildirilsə də, məlum oldu ki, Yaşar Məmmədova vaxtilə Xətai rayonu icra hakimiyyətinin verdiyi sərəncam 2013-cü ilin dekabr ayının 30-unda ləğv edilib. Əgər müvafiq sənədləri varsa, nəyə görə gecə vaxtı müdaxilə eləyib, tikinti cəhdi insanların yatdığı vaxta yata keçir. Bunun sadə sənədlərini təqdim eləyərdi, baxılardı, araşdırılardı. Əgər hər şey qaydasındadırsa, bunu müvafiq qaydalara uyğun olaraq yaşıllaşdırının köçürülməsi ilə və yaxud da ki, ümumi parkın ümumi kompozisiyasının tərkib hissəsi kimi həll oluna bilərdi. Tərəfimizdən qeyri-qanuni tikintiyə cəhdin qarşısı alınıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin rəsmləri də əraziyə baxış keçiriblər və onların da rəyi bir mənalıdır. Ağacların kəsilməsi tam qanunsuzdur. Ona görə ki, mən əvvəlcədən qeyd etdim ki, mövcud qanunvericiliyə uyğun olaraq Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Dövlət Ekspertiza İdarəsinə müraciət edilməli idi və bundan sonra əgər Dövlət Ekspertiza İdarəsi ağacların köçürülməsi ilə əlaqədar yaşını nəzərə alaraq ağacların rəy verəcəkdirsə, həmin ağaclar köçürülə bilərdi. Lakin bunların heç biri olmayıb. Mövcud qanunvericiliyə uyğun olaraq tədbir görülərək hüquq mühafizə orqanına göndərilir. Belə bir söz var. Meşəsi bol kəndin qəbirsanlığı kiçik olar. Qəbirsanlığı genişləndirmək biz insanların əlində elə də çətin deyil. Ağacı kəs, meşəni doğra, bəs edər. Bir də onda başını qaldırıb görərsən ki, nəfəs almaq çətinləşib, xəstəlik azar-bezar düz dünyanı başına alıb, ömür də qısalıb. Buranı söksəniz biz nə ilə oynayarıq, yazıq qalarıq, buranı sökməyin. Yaşıllıqları məhv etməklə ekologiyaya birbaşa ziyan vuran Yaşar Məmmədov kimlərin heç olmasa bu az yaşlı qədər düşünməsinə ehtiyac var. Fərqanə Səfər, Rəşad Qurbanov, Space.